dərəcədə indi uşaqlar da mənə deyir, onların gəlməsini o keçən dəfə bir o qədər məni qəli eləmişlər. Onu görsən, o böyle iki şey. Doğrudan yaxşı, doğrudan yaxşı. Əsərdə heç bir səhvli, heç bir şey yox. Əsərlər də çox yerində seçilir. Bir az da getdikcə, inkişaf elədikcə, yumuşaq səslərin təmizə, gömut alınması, gömut danışması var. Yumuşaq danışsın. İrad yox, irad o vaxt olardı ki, not səhv olsun, barmaq səhv olsun. İndi bir də çalarda yəqin əlim belə eləməyəcək də, əlim. Deyirəcəsin, bax bu əl, bax bunu belə eləməyəcəksin, bax bu belə durmaq. Sərbəst çalar. Yəni o problem yoxdur, amma bizi var yalnız, sağ olun. Bax, bu deyil.